Hürmetli eviniz olsun kanalının izleyicileri. Bugün Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi 77 nömrəli marşrutun son dayanacağına yaxın 13 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsində bir otaqdan 2 otağa düzəlmə təmirli mənzilimiz çıxıb satışa. Mənzilin ümumi sahəsi 77 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəlmişdir. Bura mənzilin giriş hol hissəsidir. Giriş yeri granit mərmər və isti döşəmədir. Girişdə sağ tərəfdə belə pirkoji yeri yığılıb. Alan şəxs bura öz mebelini yığdıra bilər. Girişdə sol tərəfdə mənzilin sancılı yerləşir. Geniş salonumuz evimiz var. Təmir olunub, yer də həmçinin üstü döşəmədir. Mənzil yeni çıxıb təmirdən. Təmirdən sonra yaşayış olmamışdır. Binada qaz su işıq daimdir. Burada sol tərəfdə mənzilin yataq otağı yerləşir. Yer laminatdır. Yataq otağımız ikinci işıqladır. Mənzil bir otaqdan iki otağa düzəlib. Burada sağ tərəfdə mənzilin mətbəxi yerləşir. Mətbəximiz də təmir olunub. Mənzildə istilik sistemi kollektor sistemi ilə çəkilib. Mətbəximiz də həmçinin isti döşəmədir. Alan şəxs öz istəyinə uyğun burada mətbəx mebelini yığdıra bilər. Mətbəximizdən eyvanımıza çıxışımız var. Bu mənzilin eyvanıdır. Kombi sistem çəkilib. Hazır vəziyyətdədir. Qazımız var. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi 77 nömrəli marşrutun son dayanacağına yaxın Abolşovaxtasının yaxınlığında yerləşir. 13 mərtəbəli yeni tikili binanın 3-cü mərtəbəsindədir. Bir otaqdan 2 otağa düzəlmişdir. 77 kvadrat ümumi sahəsi var. Bura mənzilin qonaq otağıdır. Təmir olunub, təmirdən sonra yaşayış olmamışdır. Binada qaz su işığı davamdır. Binanın həyəti və 2 lifti var. Qiymət və ətraflı məlumat üçün aşağıda qeyd olunmuş nömrəyə zəng vura bilərsiniz. Başlanğıc start qiymət qeyd olunacaq. Real alıcıya indirim olacaqdır.